1974-cü ildə mən rayon partiya komitəsinin təkidi ilə, yəni sifari ödədi ilə, təklifi ilə Bərdərovun, Mirdi Kalxostroyun, yəni kalxoz tikinti idarələrinin mərkəzi tikinti idarəsinə bazanı müdiri təyin elədilər. Tikinti bazasını müdiri. O vaxtı mən tikintidən heç o qədər də başım çıxmırdı. Tikintini bilmirdim nədir. Məni məcburiyyət qarşısında göndərdilər ora. Getdim ora, bu taxtanın, şalmanın nəyi, nə tərniyə eləmək lazım, mən bilmirdim. Rəhmətli Yaqub Hacıyev həmin kolxozstroyun qlavnoy inzineri işləyirdi. Bu idarəni, bu bazanı təfil təslim eləməyi, yəni təfil verməyi, təfil almağı Hacıyev Yaquba tapşırıldı. İdarənin qlavnoy inzinerinə. O vaxtı Yaqub bu təfil təslimdə iştirak elədiyinə görə biz elə belə münasibətimiz yarandı. Sən kimsən, mən kiməm, nə tərinəcə bir salam əleykümüz belə yarandı. Bu da dedim mən Ermənistanlıyam, Göyçəliyəm, Daşkətdənəm. Mən də dedim, mən də Ermənistanlıyam, mənim bir tərəfim Göyçəldi, yəni anam Saryalıqdandır, atam Vedilidir. Belə bir münasibət yarandı bizdə. Bu təfil təslimində mənə düzgün istiqamət verdi. Bu təfil təslimində mənə düzgün istiqamət verdi, düzgün göstəriş verdi, elədik. Ondan sonra bizim münasibətimiz, ilk münasibətimiz buradan yarandı. O da işlədi neçə il orada. Qlavnoy inzineri işlədi, mən də orada bazanı müdiri işlədim. Mən çıxdım başqa sahəyə getdim, yəni Pambıq məntəqəsinə müdiri getdim. Yaqub da orada işlədi, sonra Yaqub oradan çıxdı başqa yerə getdi. Amma bizim dostluğumuz, münasibətimiz davam elədi. Dostluğumuz kəsilmədi, qardaşlığımız ayrılmadı. Bu davam elədi, bizim dostluğumuz davam, nə qədər davam eləyəndən sonra bizim dostluğumuz qohumluğa çevrildi, yəni Kirivəliyə çevrildi. Mənim nəvələrim Yaqubun qucağına qoyulub, Yaqubun nəvələri mənim qucağıma qoyulub, Kirivəliyə çevrilib. O vaxtdan da bugünkü günə kimi biz o Kirivəliyi əziz bir qohumluq, dostluq kimi davam edirik. İndən sonra da mənim nə qədər ömrüm varsa, yaşayacamsa, mən Yaqubun balalarını, Yaqubun uşaqlarını, Yaqubun nəvələrini, öz, nətər deyim, qardaşım balası, qardaşım nəvəsi, qardaşım kimi qəbul eləmişəm, eləyəcəm də. Nə qədər nəfəsim gəlir, nə qədər sağam, bunu eləyəcəm. Ondan sonra da bizdən sonra qalan nəsil davam eləyəcəksə, özləri bilər. Eləməyəcəksə, yenə özləri bilər. Mənim danışdığım, dediyim bu qədərdir. Nə qədər sağıqsa oğul, siz sağsızsa, mən sağımsa, məndən sonra da siz Allah qoysa uzun müddət yaşayacaqsınız. Amma dostluğu, qohumluğu kəsməyin.